Bugün paytaxtda yaşıl iqtisadiyyat, nəqliyyat əlaqələndirilməsi və dayanıqlı inkişaf vasitəsilə təhlükəsizlik və sabitliyin təşviqində milli parlamentlərin rolu mövzusunda konferans öz işinə başlayıb. Konferans 3 gün davam edəcək. Nümayəndələrin Zəngilana səfəri də planlaşdırılır. Milli Məclis və ATƏT Parlament Assambleyasının birgə təşkilatçılığı ilə baş tutan konfransda Parlament sədri Sahibə Qafarova Azərbaycanın geniş enerji mənbələrinin bugün ölkəmizin Avropa enerji təhlükəsizliyində xüsusi rol oynadığını dedi. Avropanın bir neçə ölkəsi ilə hazırda beynəlxalq tərəfdaşlıq səviyyəsində müvafiq layihələr həyata keçirildiyini bildirən xanım Qafarova mühüm nəqliyyat layihələrinin Azərbaycanı ən geniş nəqliyyat qovşaqlarından birinə çevirəcəyini də söylədi. Azərbaycan hökuməti işğaldan azad edilən ərazilərdə sürətlənmiş şəkildə bərpa işləri görür. Mühüm nəqliyyat layihələri Azərbaycanı ən geniş nəqliyyat qovşaqlarından birinə çevirəcək. Buna Zəngəzur dəhlizi nümunədir. Planetimizin təbii sərvətlərinin bizim üçün bəxşiş olduğunu dərk etməli. Onların gələcək nəsillərə çatdırılması üçün addımlar atmalıyıq. Bu mövzuda ümumi məhsuldar debatların keçirilməsi gələcəkdə daha dayanıqlı ATƏT regionunun yaranmasına töhfə verəcək. Bunu isə ATƏT Parlament Assambleyasının prezidenti xanım Margareta Sederfeld söylədi. Assambleya sədri Ermənistan və Azərbaycan münasibətlərindən də danışdı. Parlament diplomatiyasını, eyni zamanda stabilliyi və iki ölkə arasında görüşləri təbliğ etmək məqsədilə Cənubi Qafqaz üzrə xüsusi nümayəndə təyin edilib. Biz sülh tərəfdarıyıq. ATƏT Parlament Assambleyasının prezidenti olaraq bildirirəm ki, sülh ən vacib məsələdir və biz bu istiqamətdə çalışacağıq. Sonra iclas panellərlə davam etdirildi. Onda deyək ki, konfransa qatılan 27 ölkənin nümayəndə heyəti Zəngilana da səfər edəcək. Bəturə Nəbiyeva, Bəkir Həşimov, Space.